Müğənni Ziba Osmanova və prodüseri Kenan Məmmədov məhkəməyə verilib. İqtisadiyyat azın əldə etdiyi məlumata görə onların barəsində məhkəmə xüsusi ittiham qaydasında şikayət olunub. Müğənni və prodüserinə Cinayət Məcəlləsinin 147-ci maddəsi ittiham edilərək həbs olunmaları tələb olunur. Şikayətə Yasamal rayon məhkəməsinin hakimi Rəşad Cavadzadənin sədrliyi ilə baxılacaq. Qeyd edək ki, sözgedən maddədə deyilir. Böhtan, yəni yalan olduğunu bilə-bilə hər hansı şəxsin şərəf və ləyaqətini ləkələyən və ya onun nüfuzundan salan məlumatları kütləvi çıxışlarda, kütləvi nümayiş etdirilən əsərdə, mediada və ya kütləvi nümayiş etdirildiyi halda internet informasiyaya ehtiyatında yayma 1000 manatdan 5000 manat tədək miqdarda cərimə ilə və ya 240 saatdan 480 saata dək müddətdə ictimai işlər və ya 1 ilə dək müddətə islah işləri və ya 6 aya dək müddətə azadlıqdan məhrum etmə cəzası ilə cəzalandırılır. Ağır və ya xüsusilə ağır cinayətdə ittiham etməklə böhtan atma 2 ilə dək müddətdə islah işləri və ya 3 ilə dək müddətdə azadlığa məhdudlaşdırılması və ya 3 ilə dək müddətdə azadlıqdan məhrum etmə ilə cəzalandırılır.